Kainatda müxtəlif növ qalaktikalar var. Bu qalaktikaların bəziləri elips formasındadır, bəziləri xaotik formadadır, bəziləri də spiral formasındadır. Amma çox qəribədir ki, kainatda cəmi 5% spiral vari qalaktikalar var, digər qalaktikalar isə xaotik və elips varidir. Xaotik və elips vari olan qalaktikalarda həyat üçün daha əlverişsiz bir şərait var. Çünki bu qalaktikalarda həm ağır metallar az olur, tez-tez ifrat qırmızı ulduz partlayışları baş verir, həm də bəzi qalaktikalarda ümumiyyətlə işıq da daha az olur. Ona görə də bu tip qalaktikalar həyata imkan vermir. Amma yer kürəsi, yəni yer kürəsi mövcud olduğu günəş sistemi spiralvari qalaktikada yerləşir. Və spiralvari qalaktikalar həyata ən çox imkan verən qalaktika növlərindən biridir. Yer kürəsinə daxil olduğu süd yolu qalaktikası spiralvari formadadır və yer kürəsindən teleskopla müşahidə etdiyimiz zaman bu spiralvari qalaktikanın qollarını müşahidə edə bilirik. Qalaktikamızın quruluşuna görə qalaktikanın mərkəzində bir qara dəlik var və digər spiral qollardan təşkil olunub və yer kürəsi də məhz iki spiral qolun arasında yerləşir. Adətən, ümumiyyətlə, planetlər, günəş sistemləri bu spiral qolların özündə yerləşir, amma spiral qollar həyata imkan vermir, çünki bu qollarda tez-tez ifrat qırmızı ulduz partlayışları baş verir, bu qollar daha çox işıqlı olurlar və bu da həyata imkan vermir. Amma yer kürəsi məhz iki spiral qolun arasında yerləşir. Əgər Günəş sisteminin bu mövqeyi olmasaydı, yəni iki spiral qolun arasında yerləşməsəydi, bu da həyata imkan verməzdi. Normal şərtlər daxilində həmin bu günəş sistemləri, əgər iki spiral qolun arasında yerləşirsə, sprallardakı cazibə qüvvəsi səbəbindən bu qolların birinə çəkilir. Amma günəş sistemi qalaktik rotasiya radiusuna malikdir. Yəni bu o deməkdir ki, hər iki spiral qolun eyni məsafədə yerləşir və bu səbəbdən cazibə qüvvəsi onların Yəni, iki spiral qollara çəkmir və günəş sistemi daimi olaraq bu qolların arasında yerləşir. Və təbii ki, belə bir qollar arasında yerləşməsəydi, bu da yer kürəsində həyatın mövcud olmasına çox mənfi təsir eləyərdi. Buna bağlı araşdırmalar aparan Hugh Ross, Yaradıcı və Kosmos kitabında bu sözləri qeyd edir. Hugh Ross deyir ki, Günəşin əlverişli mövqeyi aydın səmanı müşahidə etməyimizə təminat yaradır. Əgər günəş sistemi spiral qollarda yerləşsəydi, digər qalaktikalardan gələn işığın 80-85% aralıq tozlar tərəfindən udulardı. Əgər biz qalaktika çıxıntılarında, qalaktik topalarda və ya açıq ulduz topalarında yerləşsəydik, gecə səma çox parlaq olardı. Günəş sisteminin bu əlverişli mövqeyi olmasaydı, hal-hazırda biz də bütün bu qalaktikanı müşahidə etmək üçün burada olmazdıq. Yəni, təkcə yer kürəsinin ekosistemi təşkil edən faktorlar deyil, Bütövlükdə qalaktikada günəş sisteminin yerləşməsi belə yer kürəsində həyatın mövcud olmasını təmin edir. Bu şərtlərdən hər hansı biri olmadığı təqdirdə yer kürəsində həyat bitir.